Məni Ərdəbillə gəlmiş supermarketə. Əziz rəşibçi, mən onlara seçək təqdim edəyək, mən danışam. Toyuq neçədir? Bu 12 mindir. Bizim pulundan? Bizim pulundan eləyir. 1 manat 60 qəpiyə. 1 manat 60 qəpiyə, baxın, yekə. Nə boyda toyuq? Bir kilosu ilə. Bir yəqin kilosu ilə. Kilosu da olsa 1 manat 60 qəpiyə toyuq yoxdur Azərbaycanda. Nə olsun? Bu qatıqlar, bax belə yekə. Yekə qatıqlar neçədir? 1 manat 70 qəpiyə. 1 manat 70 qəpiyə qatıqdır. 1 manat 70 qəpiyə. Bu soxlar. Sox almışıq belə. 25 qəpiyə. Yorulmuyor. Yani orada kasıp burada var olabilirsiniz. Ya pondur. Peynirler ne tür kıymeti? Bir dakika. Peynirler. Bunlar eliyi 40 mindi. 4 mindi arası. 4 mindi. Böyle 7 mindi. 1 manat. Yok. 1 manat. 1 manattan biz. Az lira. 60 kapıydı. 60 kapı. 4 mi? 1 manat 7 min tümende. 8 min. 60 kapı değil. 60 kapı. Peynirin. Var böyle peynirler 60 kapı. Peynirli bir tane karpuz lazımdır, şekeri bunların 60 kefini. Biz arası 2 aylık da bulabilirsin. Olar da yani indi. Çok da şey eləmiyək. Göğe başkanı. Aparak neysen satar. İran malı. Şeye bakar, yoğurtlara bakar. Ha, yoğurtlara. Dan etti. Mesela için dan etti. Dan etti, dan etti. 2200. 2200. 2200. Eləyir 30 kefi. 30 kefi. 28 kefi. 4 tanesi 30 kefidir. Bu tanesi 30 kefi var yalnızca. Yani bizde de evet de. 4 tanesi tanesidir. Bir tanesi, bir tanesi. Onda bir tanesi, buranı silersen. Cöy başka ne var? Yani Erdebil'de cazip taptığımız en yekə supermarketdir. O didi sokları. En sevimli şeylerimiz. Yani ayalı bir şeydir. Pop sokları. Azerbaycan'da olan pop var, reklam edildi bir ara. Bizim meyveli. Bu, hakikaten meyveli. 3000, 3000'dir. Bizim pullar... bizim pullar da sana 50 refiliyizim. 40-45 kapıydır. 45 kapı, ondan götür. İtirsiniz. Sonra götürelim. Dur da, nelerdir? Götürme lazımdır. Abi bundan bir daha, bu bana, bunu gönül etkileyelim. Bu da bu, albalısı yapmış. Onu... Bu, o, eriyir 36. 36 da bu. Ha. Yok, bildiği yok, bu 36 bindi. Buna bakalım. 50 kapı daha da sen. 50 kapı. Bizdə də bu, haradasa 80 qəpikdir. Əni, o qədər ucuz deyil də, yəni çıcıq. Bunun bəşə dişinin ərsinə baxaq. Götürəyik də, cəhəb soyub yığarıq. Ha, yaxşı, gedək görək başqına bax. Kosmetik başlar ərzədə baxaq, qoçaq. Ketçub mayonez aldı. Ketçub mayonez. Zaman çəkməyə, bir də pis baxırlar. Qaltar lazım. Hə, yağlara, yağlara. Hə, yağlara. Əsr İran yağı ilə Azərbaycan yağına fərqi. Bu zeytun yağı olar belə, bu niyə qaradı? O, gül yağıdır, gül yağı. Bizdə belə bir şey takılmıyor gül yağı. Məsələn, 1 litrli yağdır 6000, 64000, 6400 daha doğrusu. Azı 1 manat. Bunların palıbı yoxdur. Qədər pahalı. Arasa 90 qəpik. Bu yağ 90 qəpik. Olan yağların əksəriyyəti zərərlidir. Bu 90 qəpikdir, bax bunlar. Palma yağları var. Düz çəkdə, bunu çəkdə, bunu. Bu 90 qəpikdir, bax bunlar 90 qəpik. Yoxda sözüm bunadır ki, bunun tərkibində palma yağı yoxdur. Bunun qiyməti nə, amma üstündə yoxdur. Palma fri. Palma, hə, burada eləyir 14 min. 14 min, bunu bölürük 7-6 yaxdır. Manat 90 qəpik. Ha, bir dənə bundan götürür. Bir dənə götürün, aparın, ağır deşəsin, daşımaq söhbəti. Şeydə Təbrizə alarım. Təbrizə alarım. Buradan Təbrizə daşımdır. Zeytun yağları. Hə, zeytun yağları. Gəl bax. Standart zeytun yağları. Məsəl üçün də o çox da dəbdəbəli yox, sadə zeytun yağı. Eləyir 18 min. 18-i məsəl üçün hesablayanda 2 manat 4 qəpik. Yəni, ucuz deyil. Düyüləri necə baxaq? Zeytun yağı ucuz deyil. Hə, zeytun yağı ucuz deyil. Zeytun burada az yəni. Bu düyü neçəyədir? Neçə kilodur bu? Düyü... Bu... 10 kilo. Bu düyü eləyir 32 min. 32 min? Ey, 42 min, 32 min. Hesabla görə nə qədər eləyir? 42 min. 6 manat. 5 manat 50 qəpik. 5 manat 50 qəpik 10 kilo düyü. Yəni super düyüdür də bunlar. İran büyüsünə tərifinə ehtiyacı yoxdur. Məsəl üçün bu 42-dir. Bu, məsəl üçün, biraz bahadır.
Gedi ən bahasına. Ən bahasına görə neçədir? Ən bahasından verirsən. Ən bahasını başa qoyarlar. Bu da? Ən bahasını neçə? Məsəl üçün bu 18 min. Yox. Bu 155 min. Hoppa, 155 min nə qədər? 155 min bu nəsə bunun fərqliliyi var. O düyünün iynə var, bir dənə sən zənnətə gəlir. Düyünü iyi götürüb dağıt dedik, yəni konkret. Çox da baha deyilir, bu 20 manat 40 qəpiyidir. 20 manat 40 qəpiyi, yəni çox yaxşıdır. İyi də ki, konkret gəldi, bir aş pişiriblər burada. Aş pişiriblər. Yuxarıdan çək, deyil bundan. Gək kola falan da, məşhur. Kola falan da, məşhur. O iki dənə yoldaşı başlar. Gək kola falan da. Çəl litrli nə var da? Litrli tapsana, ya var. Deyil litrli. Bizdə 90 qəpidir, görə burada neçədir. Bunların, Fanta, bizdə... Bunlar öz yerli kolası, deyil? 3500. Özə bizdəkindən nəyini tüntdür? 3900 hesablı ya. 3900. Çoxdur, 3.9 qoymalı. Elə bir ki... 57 qəpi? Yox, 52 qəpi. 52 qəpi, 60 qəpi. Bizdə 30 qəpi ucuzunadır. Yəni, indi qiymətləri bunların da dad bəxtindən biz daha dadlıdır. Məsələn, kola Fanta 60 qəpi. Yox, bu qədər, bəs də bu qədər. Şiriniyyatlar məncə ehtiyac yoxdur, meyvə işlərlər.